Bugün Hüseyn Cavidin ana dramının tamaşasını izləməyə getdik. Tamaşa yüksək peşəkarlıqla təqdim olundu və izləyicilər tərəfindən maraqla izlənildi. Tamaşanın şagirdlərimiz üçün xüsusi bir əhəmiyyəti də oldu. Belə ki, bu əsəri məktəbimizdə səhnələşdirən şagirdlərimizdən biri Nihat öz oynadığı əsəri peşəkar səhnədə izlədi. Bu onun teatra və ədəbiyyata marağının artmasına və yaradıcılıq həvəsinin güclənməsinə müsbət təsir göstərəcəkdir. Fikrimcə, belə mədəni tədbirlər övladlarımızın bədii estetik zövqünün formalaşmasına, milli teatrımıza və ədəbiyyatımıza marağının artmasına müsbət təsir edir. Əhsən, Səlma ana, alqışlayın. Ürəkdən oynayın. Tamaşamız bitdi. Fikirlərinizi soruşum. Necə oldu uşaqlar? Bəyəndiniz? Egiz bəyəndin? Obraz xoşunuza gəldi? Qampolad. Səlmana. Hər biri möhtəşəm idi. Nihat, sən oynadığın hansıydı sizin siniflə? Sən Qampolad idin. İstərsən mən səni çəkibdi də orada nəsə bir hisslər. Qan çəkib Nihatı. Belə.